torpaq ilaxır çərşənbəsidir. Ümumiyyətlə bizim elə bölgələrimiz var ki, orada ilaxır çərşənbələr bəlkə də Novruz bayramından daha da təntənəli keçirilir. Biz bu günlərdə sizə müxtəlif bölgələrdən bəhs edəcəyik. Məsəl üçün bir qədər öncə Qazaxda ilaxır çərşənbəsi necə keçirilir? Ümumiyyətlə orada o Xıdır bayramı da çox yüksək səviyyədə keçirilir. Lənkəranda məsəl üçün nələr təşkil olunub? Bu barədə danışmışdıq. Hətta çox maraqlıdır ki, adət ənənələri yaşadırıq, amma müasir texnologiyalar da artıq buna qatırıq. Bəli, Lənkəranda dronlarla qeyd olunmuşdu. Novruz fest baş tutmuşdu. Demək, Qazaxda necə keçirdiyini biz demişdik. Lənkəranda dedik və indi Qusara keçidələr. Bizim bax o şimal bölgəmizdə çox sayılı xalqlar var. Əsilli köklü Qafqaz türk xalqlarından söhbət gedir. Onlar görəsən bayramı necə qeyd edirlər və onların öz dilləri var, öz yanaşmaları var, adətlərində özünə məxsus cəhətlər var. Çox maraqlıdır. Sizin bax şimal bölgəmizdə yaşayan həmin xalqlar Novruz bayramını ilaxır çərşənbəni necə qeyd edirlər? Gəlin birlikdə izləyək. Baharın gəlişindən xəbər verən Novruzu Qusarın Hil kəndinin sakinləri qədim adət ənənələrə uyğun qarşılayırlar. Buranın da özünə məxsus bayram adətləri vardır. Bu günlər kəndin qız gəlinləri səhər tezdən bulaq başına gələrək bulaqdan su götürürlər. Novruz həm də sülh, dostluq, həmrəylik bayramıdır. Hər kəs bu əziz bayramı səbirsizliklə gözləyir. Hil kəndinin sakinləri də bir yerə yığışır, xoş ovqatda yazın gəlişini bəyan edirlər. Belə inanc var ki, bayramı hansı əhval-ruhiyyə ilə qarşılasan, növbəti ilə kimi günlər həmin əhval ilə keçəcək. Noruz bayram gələndə bizdə yaran su var deyirlər. Bizdə qonşular otururlar, bir yerdə bayrama məxsus şeyləri pişirirlər. Nə bilib, kutabdır, çıqandı bizdə, şakukadır, otururlar, bir yerdə pişirib yeyirlər. Bir ailədə var, bayat edən var, bir ailədə oynayan var, bir ailədə var, yaxşı mana oxuyan var. Ona görə bir edəyir ki, maraqlı olsun. Bu ərəfədə evlərdə təmizlik işlərinə başlanılır, yun əyrilir, xalça toxunur. Eloba qaydasınca toy evində bayram iməcliyi keçirilir. Qədim adət ənənələr görə corab toxuyub, xalça toxuyub, qızlara verirlər. Keçmişdən bizim adət ənənələrimizdən qalmışıq onları. Biz də öyrədib, biz gələcəkdə bizim uşaqlara, bizim nəvələrə qoy onlar da bunları qalsınlar, onlar üçün də eləsinlər bizim kimi. Azsaylı xalqlardan olan tatlar da Novruzu böyük coşqu ilə qeyd edir. Niyazabad kəndini faytonla gəzən gənclər yazın gəlişi barədə xəbər yayırlar. Bundan başqa bayram günləri hər evdə Novruz süfrəsində ənənəyə uyğun buğdadan yarma aşı bişirilir. İlaxır çərşənbədə evlərdə müxtəlif tərəvəzlərdən təamlar da hazırlanır. Lavaş bişiririk, göy qutab bişiririk, sac bişiririk. Bax, göy həmişə necə, hamı necə, biz də elə. Düzdür, biz asaylı xalq da olsaq tatlar da çox sevirlər bu bayramı, çox qəşəng də qarşılayırıq. Tat xalqının əmək fəaliyyətində xalçaçılıq sənəti də mühüm yer tutur. Adətə görə bayramda da yeni xalçanın ilk ilmələri vurulur. Nənələrimiz də toxuyub, bacılarımız da, gəlinlərimiz də toxuyub, biz də davam elətdiririk. İndiki cavan qız gəlinə də arzum budur ki, bu sənət itib batmasın. Çox yaxşı sənətdir, onlar da davam elətdirsin bizim sənəti. İnsanların inanclarını əks etdirən bayramlar, el şənlikləri canlı tarix nümunələridir. Xalqımızın qədim inancını özündə daşıyan Novruz adətləri bu gündə qorunub saxlanılır və ölkəmizdə mövcud olan milli mənəvi ənənələr həm də müxtəlif xalqlar arasında birliyin, sülhün, həmrəyliyin sübutudur.